Alimentin məhkəmə qaydasında ödənməsinə 5 halda xitam verilir. Bu birincisi uşaq 18 yaşına çatdıqda, ondan başqa valideynlərdən biri öldükdə, həmçinin alimenti alan tərəfin artıq alimentə ehtiyacının olmamağı müəyyən olunduqda, bundan başqa aliment ödənən şəxs yenidən nigaha daxil olduqda, həmçinin xeyrinə aliment ödənilən şəxs övladlığa götürüldükdə o zaman alimentin ödənişinə xitam verilə bilər.